Bankın sosial şəbəkəsində və müxtəlif xəbər portallarında elanlar yerləşdirərək pul qismində yatırım edəcəkləri halda beynəlxalq maliyyə birjalarında ticarət əməliyyatları və kriptovalyuta alqı-satqısı həyata keçirmək yolu ilə küllü miqdarda maddi vəsait qazanacaqları adı altında vətəndaşları aldatmaları barədə Daxili İşlər Nazirliyinə çoxsaylı müraciətlər daxil olub. Nazirliyin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat texniki tədbirlər nəticəsində zərər çəkənlərin etibarından sui-istifadə edərək onları qeyd edilən yolla aldadan Rəşid Bayramov və tanışı Vüqar Əliyev saxlanılıblar. Müəyyən edilib ki, bu şəxslər Instagram sosial şəbəkəsində Bayramov 666 və Şahray Memcədli profillər yaradaraq onlara müraciət edərək pul göndərən şəxslərə kriptovalyuta alqı-satqısı və beynəlxalq birjalara yatırım etməklə artan xətt üzrə gəlir əldə edəcəkləri barədə yalan vədlər veriblər. Özlərini etibarlı biznes tərəfdarları kimi göstərmək və bu iş vasitəsilə külli miqdarda qazanc əldə etməyin mümkünlüyü barədə görüntü yaratmaq məqsədi ilə Rəşid Bayramov və Vüqar Əliyev səhifələrdə müxtəlif şirinlikləndirici videolar yerləşdiriblər. Onlar müraciət edən şəxslərin etibarını qazanmaq üçün lüks həyat yaşadıqlarına dair yalançı görüntü belə yaradıblar. Bu yolla 100-dən artıq şəxsin pulunu ələ keçirən hər iki şəxs əslində beynəlxalq birjalarda və kriptovalyuta alqı-satqısında heç bir əməliyyat etməyərək dələduzluq yolu ilə zərər çəkənləri aldadıblar. Rəşid Bayramov və Vüqar Əliyevin bu yolla insanlara 1 milyon manata yaxın ziyan vurduqları müəyyən edilir. Instagram sosial şəbəkəsi vasitəsilə kriptovalyutalar üzərindən yatırım məqsədləri reklamlar verirdik, məbləğləri alırdıq və heç bir yatırım eləmirdik. Buna uyğun olaraq 100 nəfər vətəndaşdan həmin məbləğləri almışıq və yatırım eləməmişik. Bu yolla həmin vətəndaşların pullarını ələ keçirmişik. Onun verdiyi nömrələrlə gedib görüşüb, yatırımcılardan pulu yığırdım, aparıb verirdim ona. Mənə demişdi, hamısını kriptovalyutaya yatırıram. Rəşid Bayramov yatırımcıların pulunu heç bir kriptovalyutaya yatırmayıb və mənimsəyib. Bakla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Rəşid Bayramov və Vüqar Əliyev təqsirləndirilən şəxs qismində cəlb edilməklə, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərin qanunsuz əməllərindən zərər çəkən digər vətəndaşlar varsa, baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə müraciət edə bilərlər.